bu işi 30 ildir gözləyirik. Mütləq alınmalıdır. Mütləq olunmalıdır bu söhbətlər hamısı. Mən əgər ona gelməsəm, yəni bilin ki, mənim qeyriyyətim ona tabi olmazdı heç vaxt. Qeyriyyətim ona razı olmaz. Gələcəkdə oğlumuz olacaq. Oğlumuzun mən düşən əziyyətə düşməsin deyə, qardaşımızın uşaqları, bacımızın uşaqları biz düşən əziyyətə düşməsinlər deyə, başı kölgələ yaşamasınlar deyə bu gedir. Siz bir dənə bilin ki, Şahin haqq yoluna gedir. Sizi qorumalıdır. Öpürəm sizi. Anam, atam, qurban sizə. Mən bir ömür həmişə, bəlkə demişəm, deməmişəm, bilmirəm. Bir ömür həmişə istəmişəm. İstəmişəm, siz mənə fəxr eləyəsiniz. Fəxr eləyəmək istəmişəm ki, mənə kimi oğluz olub-olmamağım. İstəmişəm ki, bilim ki, anam, atam mənə fəxr eləyir. Və bütün ailəmdən, bütün ailəmdən, bütün qom qardaşımdan axırıncı dəfə xahişim budur ki, həmişə başınızı dik saxlayın. Qurbanlarım sizə, həmişə başınızı dik saxlayın. Ağlamayın, heç vaxt da ağlamayın. Başınızı aşağı salmayın heç vaxt da. Ailəm, anam, atam, sizdən xahişim. Məni necə istəyirsinizsə, mənim ailəmi də, övladlarımı da, yoldaşımı da elə istəyin, xahiş edirəm. Səndən istədiyim bir şey var ki, əgər nəsə olsa eləsə mənə həyatı boyu ağlamaq oldu. Bir dənə səndən ən axırıncı dəfə bir şey xahiş edirəm. Demişdim, söz atmışdım hələ belə sənə. Amma nəsə olsa eləsə mənim oğlumuza adım mənim adımı qoyarsın, oldu. Bir dənə onlara deyərsin ki, Atos sizi çox istəyir, oldu mu? Çox istəyirdi ya. Canından keçə biləcək qədər çox istəyirdi. Yedim. Bax, istəyim də reallaşdı. Torpaqlarımız da azaddı. İndi sənin adını daşıyan övladımız böyüyür ailəmizdə. Qəhrəman ataların yolu, vətənpərvər böyüdülən oğulların yoludur. Rahat ol, Şahin. Yerin cənnət olsun.